bir gün buradan desələr ki, Qarabağa getmək lazımdır, artıq Qarabağımızı almaq lazımdır, mən bu halımla sürünə-sürünə getməyə hazıram. Bugün Azərbaycan Respublikası Veteranlar Təşkilatının akt zalında Qarabağ veteranı Qarabağın tutusu Rüxsarı Cümayeva ithaf olunmuş, keçmişi xatırladan Qatar sənədi filminin təqdimatı keçirilib. Təqdimatda Qarabağ qaziləri, Müdafiə Nazirliyinin əməkdaşları, Veteranlar Təşkilatının üzvləri, elm və mədəniyyət xadimləri, o cümlədən media nümayəndələri iştirak ediblər. Tədbir filmin nümayişi ilə başlanıb. Qarabağ döyüşlərində fədakarlığı ilə seçilən Rüxsarı Cümayevanın şücaətindən bəhs edən filmdə onun keçdiyi döyüş yolu, xatirələri, döyüş yoldaşlarının onun haqqında dediyi səmimi fikirləri yer alıb. Tamaşaçıların böyük marağına səbəb olan filmdə Rüxsarı Cümayevanın qızının anası haqqında dediyi sözlər zalda çoxlarını kövrəldib. Mən anamın insanların anamı olduğuna, ən kiti yaşlarına, ən xırdın zevilərimə görə istəyirmişəm. Vətənpərvərlik ruhunda çəkilmiş filmdə Azərbaycanın qəhrəmanlarına, dövlətçiliyə, dövlət atributlarına və vətənə xüsusi hörmət öz əksini tapıb. Alqışlarla qarşılanan filmin nümayişindən sonra tədbirin aparıcısı, Gün TV kanalının icraçı direktoru Nərminə Cəfarova ilk sözü tədbirin səbəbkarına verib. Çıxış edən Rüxsarı Cümayeva qonaqları salamlayaraq filmin ərsəyə gəlməsində zəhməti olan hər kəsə minnətdarlığını bildirib. O əlavə edib ki, bu tək ona yox, Qarabağ uğrunda döyüşmüş insanlara və qəhrəmancasına həlak olmuş hər kəsə ən böyük ehtiram əlamətidir. Mənim üçün hər biriniz əzizsiz, doğmasız, bugün mənim yanımdasız. Bax, mən sizlərdən biriyəm. Mənim evimdə olan hər biriniz mənim üçün əzizsiz. Mənim üçün bugünləri vaxtınızı, gözəl vaxtınızı ayrı mənim yanımda olmuşsunuz. Sizlərə təşəkkür edirəm. Allah sizlərin evinizə, əmizə ruzulu, bərəkətli canınızsa. Amma inanın ki, bir gün buradan desələr ki, Qarabağa getmək lazımdır, artıq Qarabağımızı almaq lazımdır, mən bu halımla sürünə-sürünə getməyə hazıram. Daha sonra söz alan filmin ərsəyə gəlməsində xüsusi rolu olmuş Gün TV kanalının təsisçisi və rəhbəri Mehriban Sadıqova bildirib ki, bu filmi çəkməkdə məqsədləri tarix yazanları tarixə yazmaq olub. O əlavə edib ki, bu onlar tərəfindən vətənpərvərlik ruhunda çəkilmiş ilk film deyil və ümid edir ki, gələcəkdə də bu missiyanı davam etdirmək imkanları olacaq. Tədbirdə Rüxsarı Cümayeva Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyi tərəfindən xüsusi medala layiq görülüb. Medalı ona Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin nəsib Mirayın şöbəsinin sədri Elmar Hüseynov təqdim edib. Daha sonra çıxış edən müharibə veteranları, Qarabağ qaziləri və şəhid valideynləri film haqqında təəssüf